بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وأصحابه أجمعين. الحمد لله الذي هدانا لهذا وما كنا لنهتدي لولا أن هدانا الله. محترم قاردشلار وبجلار، السلام عليكم ورحمة الله وبركاته. الله عز وجل قرآن الكريم ده بيقول التغابن سورة 2. آيَسِنْدَ أعوذ بالله من الشيطان الرجيم هو الذي خلقكم فمنكم كافر ومنكم مؤمن والله بما تعملون بصير. Sizi yaradan O'dur. Kiminiz kafir, kiminiz de mümindir. Allah ne ettiklerinizi görür. Bugünkü günde en büyük cinayetlerdendir ki, Müslüman olan bir kese, İslam'ı sabit olan bir kese, kimse kafir damğası vursun. Veyahut da özünü hiç İslam'a nispet etmeyene, kafir olan bir kese, kimse Müslüman desin. İslam dininin güzelliğindendir ki, öyle bir mesele yoktur ki, onun kaydası, kanunu, şartları ve erkanları olmasın. Ona göre bugünkü günde sahaya baksak, hususen de yayılmış fitnelerden biri Kafkaz bölgelerinde odur ki, kim kime geldi havariç deyir, kim kime geldi tekfirçi deyir, kim kime geldi murciye deyir, bu deyilenlerin ekseriyeti gerçek manada bakılsa görürler ki, esassız ve manasız bir söz ve söhbettir. Ona göre kimler bugünkü günde kimese havariç deyirse, kimse tekfirçi deyirse, kimse kimese murciye deyirse, mütlek ve mütlek elinde onu subut edesi bir esas lazımdır. Bunu bilmemiz için de, bunu dəqiq subuta getirmemiz için de kardeşler iki şey lazımdır. Birincisi bilmemiz lazımdır ki, ehl-i sünne vel cemaanın əqidəsi, əqidəsinə göre havariciler kimlerdir, tekfirçiler kimlerdir, murciyeler kimlerdir. İkincisi de həmin dediğim bir adama biz bu ləqəbi deyəriksə, bir adama biz bu sözü deyəriksə bilmemiz lazımdır ki, həmin insanda, həmin xavaricilərdə, təkfirçilərdə olan usullardan biri var. Yoxsa əksi təqdirdə insanlar zənlərinə görə, insanlar hər hansı bir şübhəyə görə haqqı yoxdur ki, kimsə kiməsə xarici və yaxud da təkfirçi və yaxud da murciyə və yaxud da cəhmiyə damğası vursun. Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, kim eğer insanların iddiaları kabul olunarsa, insanlar iddia ettikleri şey verirlerse, onlar birbirlerinin kanını talep ederler. Ona göre kim neyi iddia edirse subut etmesi lazımdır. Ona göre aziz kardeşlerim ve mühterem Müslümanlar, bu mesele mürekkep mesele olduğuna göre, çok hassas mesele olduğuna göre, kısa da olsa məzmununa və mənasına xələl gətirmədən əhl-i sünnə vəl cəmaanın etiqadına görə xavariclər kimlərdir açıqlamaq istəyirəm. Kimlərə deyilir xavaric? Əhl-i sünnə vəl cəmaanın əqidəsinə görə xavariclər deyəndə deyildikdə kimlər nəzərdə tutulur? Bunların əqidəsinin üsulu nədir? Bunları necə kəşf etmək olar? Bunların əqidəsinin əsas təməlləri nədir? Və təkfirçilər kimlərdir? Və murciyələr kimlərdir? Bunları əhl-i sünnə vəl cəmaanın etiqadının ışığında Allah Teala'nın izniyle izahat etmeye çalışacağım. Havaricilerin manasına geldikte ilm ehli birçok tarifler değil. Deyirler ki, bazı ilm ehli deyir ki, onlar hansı zamanda olursa olsun hak imama karşı çıkanlardı. Hak hakime karşı çıkanlardı. Bazılar deyirler ki, onlar Ali radıyallahu anhu'ya çıkanlar ve Ali radıyallahu anhu'nun aleyhine çıkanlar ve onların fikirlerini taşıyanlardı. Bazılar deyirler ki, hayır, Ali radıyallahu anhu'dan sonra Hicri tarixinin 65. ildə Nafi ibn el-Azraqın ətrafında toplananların əqidəsini daşıyanlardır. Bunların hamısı əqidə kitablarında əhl-i sünnə vəl cəmaanın zikr etdiyi təriflərdən ibarətdir. Və bunları müasir alimlər cəm edərək başqa bir gözəl, hər kəsin başa düşəsi şəkildə bir gözəl tərif deyirlər və o tərifi də mən sizləri xatırlatmaq istəyirəm. Deyirlər, Xavariciler o kəslərdir ki, müsəlmanları etdikləri, müsəlmanları asiliklərə və günahlara görə kafir görürlər. Və müsəlmanların və günahkar olan müsəlmanların imamlarını və müsəlmanların cəmaatlarını təkfir edirlər
və onlara qarşı çıxmağı din görürlər. Bu xavaricilərin qardaşlar əsas simasıdır. Və bunlardan ilk peyda olan Zulxüveysr adını daşıyan necə ki Buxarıda gəlir. Müslimdə gələn rivayətdə isə Abdullah Zulxüveysrə gəlir. Bu şəxsin Muhammed sallallahu aleyhi ve sellem'e etirazı ilə, ədalətinə tənə etməyi ilə meydana gəlmişdir. Sonra bunlar fikir olaraq, sonra cemaat olaraq toplanırlar Osman radiyallahu anh dövründə və onu qətlə yetirirlər. Sonra Əli radiyallahu anh dönəmində isə böyük bir orduya çevrilirlər. Və sonra əqidə olaraq ilk öncə bunlar 64-cü ildə Nafi ibn Əzraqın ətrafında toplanmaqla bunu həyata keçirirlər. Xavaricilərin firqələri lap ilk peyda olan gündən 5 məşhur firqələri var. Onlar Əzəriqa, Nəcdət, İbadiyyə, Buheysiyyə və Safariyyə. Bunlardan bugünkü gündə qalan firqə olaraq qalan sadəcə İbadiyyədir. O birisilər firqə olaraq hamısı məhv olub gediblər. Sadəcə xavaricilərin onlar məhv olub getsə də firqə olaraq fikirləri bugünkü gündə qalmışdır və var. Və hansı ki onların müasir dövrümüzdə müasir üzü təkvir və hicrət cəmatında şamildir. Ona görə xavaricilərin müasir üzü olan təkvir cəmatının əqidəsində onların bu əqidəyə düşməsinin əsas şübhəsinin məsələsi iman məsələsidir. Ona görə birinci bu məsələyə toxunmaq istəyirəm. Onların əqidələrinin təfsilatına gəlməzdən öncə. Onların zəlalətə düşməyinin, xavaricilərin və təkfir cəmatının zəlalətə düşməyinin ilk səbəbi və əsas səbəbi, onların bu yola düşməyinin əsas səbəbi iman məsələsini düzgün başa düşməmələridir. İman məsələsində xəta etmələridir. Hansı ki, onlar deyirlər ki, xavaricilər tərif olaraq əhl-i sünnə kimi tərif edirlər. Deyirlər, iman dillə demək, qəlblə təsdiqləmək, əməllə onu göstərməkdir, yəni kəlmə şəhadəti. Lakin təfsilatına gəldikdə isə xata eləyirlər. Deyirlər ki, iman bir hissədir və o hissələrə bölünmür, nə iman artmır, nə də azalmır. Və bu etiqada əsasən bu şübhəyə düşdüklərinə görə nəticə olaraq o qərara gəlirlər ki, kim hər hansı bir haramı edərsə və yaxud da hər hansı bir vacib olan əməli tərk eləyərsə, o insan artıq İslam dairəsindən çıxır və cəhənnəmdə kafirlərlə əbədi qalır. Deməli, iman məsələsində etdikləri xətaya görə, şübhəyə görə onlar sağlam əqidədən çıxırlar. Və bütün əqidələrin hamısı burada etdikləri xətanın üzərinə qururlar. Ona görə elm əhli, xavaricilərin əqidəsindən danışanda deyirlər ki, xüsusən də Şeyxülislam İbn Teymiyyə Minhac-ı Sünnədə gətirəndə, həmçinin Böyük Fətvalar kitabında və həmçinin İmam İbn Əbil İz Şərh-i Tahaviyyə kitabında, həmçinin İbn Kəsir Bidayə və Nihayə kitabında danışanda deyir ki, onların zəlalətə düşməyinin əsas səbəbi iman məsələsini doğru başa düşməmələri idi və ona görə də onun üzərinə batil əqidələr qururlar. Deməli, qardaşlar, xavaricilərin və onların bugünkü gündə olan müasir sifətləri təkfircilərin bir çox təhlükəli əqidələri var. Biz bu əqidələrlə kimin xavaric, kimin təkfirci olduğunu kəşf etməmiz mümkündür. Bunlardan birincisi, xavaricilər və yaxud onların müasir olan təkfircilər hər hansı bir müsəlman olursa olsun, fərqi yoxdur. Əgər asil yetdisə, hər hansı bir harama düşdüsə və yaxud da hər hansı bir vacibi tərk etdisə, onu millətdən çıxardan şəkildə kafir görürlər. Yəni, o insan İslam millətindən çıxmış görürlər. Və onun əbədi kafirlərlə cəhənnəmdə qalacağını deyirlər. Necə ki, Şeyx İmam Əbul Həsən Əşari məqalət kitabında bunu onlardan icma şəklində nəql eləyir. Və həmçinin xavaricilərin və onların müasir sifəti olan təkfircilərin əqidələrindən kim olursa olsun, onların rəyinə müxalif oldusa, onların əqidəsini qəbul etmədisə,
Onu kafir görürler ve onun kanının da malının da halal olduğunu iddia ederler. Ve hemçinin onların en çirkin veyahut da əqidelerinde olan en tehlikeli məqamlardan biri icmanı inkar edirlər. Hatta çirkinlikte o seviyeye çatıblar ki, kimler icmanın delil olduğunu deyirlərsə, onları da aynı şekilde, təkfir edirlər ve onların da İslam dairesinden çıxdıqlarını deyirlər. Ve həmçinin xavaricilerin ve onların müasir yüzü olan təkfirçilerin ve onları keşf edilen en büyük dəqiq səbəblərdən biri de, kardeşler, onlar elm əhlinə məkanat vermirlər. Elm əhlinə qiymət vermirlər. Elm əhlinin fəzilətini bilmirlər. Elm əhlini gözdən salmağa çalışırlar ve özlerini elm əhlindən daha savadlı görürlər. Ona göre, baxın, keçmişdeki xavariciler ve həmçinin onların iç üzü olan təkfirçiler, Əli radiyallahu veyahut da keçmişleri xavaricilere baxın, özlerini Əli radiyallahu anhudan ve Abdullah ibn Abbas radiyallahu anhumadan daha savadlı, daha üstün olurlar. Ve həmçinin onların mislində olan xavaricilerin müasir üzü təkfirçiler, bugünkü gündə də İslamın böyük alimlerini kabul eləmirlər. Ve onları gözdən salmağa çalışırlar. Onların adı çəkiləndə ağızlarını vururlar. Ve ellerinde fırsat olsa onları gözden salmak için ellerinden geleni edirlər. Şeyh İbn Bazı müəyyən müasir təkfirçiləri tanımaq için onları ərz elə. Görərik ki onlar müasir təkfirçilər İbn Bazı rədd edirlər. Şeyh Albani rədd edirlər. Şeyh İbn Üseymini rədd edirlər. Şeyh Salih Lühaydanı rədd edirlər. Və həmçinin Şeyh Fovzanı rədd edirlər. Kim olursa olsun müasir alimlerden imamlığı və elmi məşhur olan imamlığı və elmi ümmət arasında qəbul olunan şəxslər olursa olsun, onların heç birini qəbul etmirlər və özlərinin hamısından üstün görürlər. Ona görə də, müasir dövrdə kim istəyirsə olsun, əgər görsəniz ki, İbn Baza, Şeyh Albaniya, Şeyh Muhammed İbn Salih Əl-Üthəyminə və Şeyh Salih Əl-Fovzana, Şeyh Lühaydənə və həmçin Şeyh Rukbana, ve onlar mislində olan alimlere dil atırlar. Emin olun ki bu insanlar, bu şəxs xavaric ve təkvir əqidəsinə düçar olmuşdu və yaxud da bu xəstəlik ona artıq bulaşmışdır. Həmçinin qardaşlar, təkvirçilərin ən özəl sifətlərindən onları kəşf etməyin. Ən özəl əqidələrindən biri onlar milləti cəmaatın qruplarından dağıtmağa çalışırlar. Onlar müsəlmanların cəmiyyətlərindən özlərini uzaq görürlər. Müəyyən bir özlərini qrup qurmağa çalışırlar. Necə ki Şeyx İslam İbn Teymiyyə Böyük Fətvalar kitabının 3-cü cildində 349-cu səhifəsində demişdir. Və həmçinin açıq-aşkar olaraq deyirəm. Açıq-aşkar olaraq deyirəm qardaşlar. Və mən bunu Allah rızası üçün deyirəm. Həmçinin bugünkü gündəki təkfir cəmaatının sifətindəndir qardaşları məscidlərdən uzaqlaşdırmaq. Müəyyən bəhanələr uyduraraq ya imamı təkfir etməklə ya məscidə dirar adı verməklə qardaşları cəmaat və cümə namazından uzaqlaşdırmaq. Kim olursa olsun insanları məscidləri tərk etməyə dəvət eləyirsə, əmin olun ki o insan ya təkfirçidir ya da təkfirçi xəstəliyinə artıq o insan düçar olmuşdur. Ona görə onlara qulaq asmayın. O şəxslər ki İslam alimlərini gözdən salmağa çalışır, İslam alimlerini ittiham eləyir ya qorxaqlıqla, ya saray alimi olmaqlarıyla və yaxud da yaltaqlıqla və yaxud da müsəlmanları məscidlərdən uzaq durmağa dəvət eləyir və müsəlmanların səhvini parçalayır. O kəslərdən uzaq durun, necə ki ilandan və yırtıcılardan uzaq durursunuz. Çünki onlar təkfirçilərdir. Amma o şəxslər ki insanları birliyə, bərabərliyə, doğru əqidəyə çağırır və onlardır əsr onların xasmı olan şəxslər. Və həmçinin əziz qardaşlarım, təkfirçilərin ən böyük simalarından biri də hökm verməkdə tələsirlər. Elm almaları, alimlərin yanında oturmaları və məsələlərdə yavaşlamaq, belə şeylər yoxdur onlarda. Birbaşa hökm vermək onların balacasından tutmuş böyüyünə kimi adi şeydir. Kim gəldi hökm verməkdə tərəddüd eləmirlər. Hətta nəyin ki bu, insanların qəlb əməllərinə, məqsədlərinə və niyyətlərinə toxunurlar. Və buna görə də hökm verirlər. Ona görə
İnsanların qəlblərinə, məqsədlərinə, niyyətlərinə görə hökm vermək bu təkfircilərin ən böyük simalarından biridir. Və onların həmçinin simalarından, əqidələrindən ən məşhuru kafirlərə nazil olan ayələri müsəlmanları qətl eləmək üçün müsəlmanlara şamil eləyirlər. Və onlar özlərindən başqa kimisə bəyənmirlər. Onlardan başqa kim varsa hər kəsin zəlalət əhli olduğunu deyirlər. Və onların xavariclərin və yaxud da onların müasir özü olan təkvirçilərin ən böyük simalarından biri müsəlmanlara qarşı sərt, müsəlmanlara qarşı şiddətli, qeyri-müsəlmanlara qarşı yumşaq olmaqdır. Muhammed sallallahu aleyhi ve sellem necə ki buyurur İmam Buxarinin rivayet etdiyi sahih hədisdə yada'una yaqtuluna ahlal islam ve yada'una ahlal awthan. Onlar İslam əhlini öldürürlər və bütpərəstləri isə tərk eləyirlər. Təkfir cəmaatı, əziz qardaşlarım, bu adla ilk öncə 1964-cü ildə Misirin türmələrində meydana gəlmişdir. Dinini yaşamaq istəyən bəzi müsəlmanlar türmələrdə böyük ağrılı, acılı işgəncələr gördükdən sonra bu fikrə meyil vermişdilər. Və o vaxtı onların lideri olan, təkfir cəmatının lideri olan Mustafa Şükri Mustafa və Ali İsmail kimi insanlar da bu fikrin bugünkü gündə başqa bir sifətdə yayılmasına səbəb olmuşdur. Qaldı təkfirçilərlə davranış məsələsində xavaricilərlə davranış, müamələ və hicr məsələlərini gəldikdə isə əhl-i sünnə və cəmanın etiqadı belədir. Bu etiqad həm kitablarda aydın açıq-aşqardır. Bu haqda Şeyx İslam İbn Teymiyə danışır. Həmçinin bu haqda Şeyx Muhammed İbn Abdülvahab danışır. Və həmçinin müasirlərdən, hansılar ki şəxsən onlardan özüm soruşmuşam, Şeyx Salih Fovzan, Şeyx Süleyman Ruhayli, Şeyx Salih Aqil, Şeyx Süleyman Suhaymi və həmçinin Şeyx Ali Tüvecri və başqaları hansı ki şəxsən onlardan soruşmuşam ki bəzi təkfirə düşmüş və yaxud da bəzi xarici xəstəliyinə düçar olmuş insanlarla əhl-i sünnə və cəmaanın əqidəsini daşıyan insan necə davranmalıdır? Bu məsələ bu cürdə əziz qardaşlarım. Əgər bir insan gördünsə ki, bu elm tələbələrinə aiddir bu. Əgər gördünsə ki, bir elm tələbəsi, bir insan istərsən kəndində olsun, istərsən rayonunda, istərsən başqa yerdə olsun, bu xəstəliyə düşüb, həmin insanı ilk öncə bu düşdüyü xəstəlikdən çıxartmağa çalışmalıdır. Onun gedib onu başa salmaq, onu oturub dəvət etmək, düşdüyü şübhələrdən onu uzaqlaşdırmaq sələf-ü salihin əqidəsi və mənhəcidir. Necə ki, Abdullah ibn Abbas radiyallahu anhuma gedir xavaricilərlə oturur, münazərə eləyir. Və həmçinin Nafi ibn Əzraq bir sual olduqda gələrdi Abdullah ibn Abbas radiyallahu anhumanın yanına, ondan soruşardı, Abdullah ibn Abbas radiyallahu anhuma başqa müsəlmanlarla necə otururdusa onunla elə oturub ona dini məsələləri başa salardı. Həmçinin Nəcisətül Həruri məktub yazır Abdullah ibn Abbas radiyallahu anhumaya ki, mənə başa sal ki, cihad zamanı qadınların iştirak etməsi sünnədə varmı? Və yaxud da əgər qənimət düşərsə, iştirak eləyən qadınlara o qənimətdən hissə bölünürmü? Abdullah ibn Abbas radiyallahu anhuma da onun yazdığı bu məktuba elmi şəkildə cavab verir. Ona görə onların islahı üçün, onların dəvəti üçün elm tələbərinin üzərində vacib olan nədir? Çalışmalarıdır. Yoxsa ki, əziz qardaşlarım, hər hansı bir bəhanəyə görə, hər hansı bir şübhəyə görə, hər hansı bir əsassız söz söhbətə görə bir müsəlmana yaraşmaz ki, bir qardaşına tənə eləsin ya xavaricilərlə oturub durmaqla və yaxud da onları dəstəkləməklə. Mən açıq-aşkar deyirəm ki, ola bilsin ki, haradasa təkfirçilər, ola bilsin ki, haradasa xarici əqidəsini daşıyanlar mənim haradasa sözümü gətirib kiməsə dəlil gətirir və yaxud da məni haradasa dəstəkləyir və yaxud da mənim onların yanında olduğumu deyil. Bunların hamısı yəni ki, bunlar tərəfindən meydana gəlməsi mümkündür. Lakin gerçək mənada odur ki, heç bir mən əqidə olaraq, təkfir əqidəsini daşıyan, xarici əqidəsi daşıyan insanları dəstəkləməmişəm, oturub durmamışam, nə də onları dəstəkləyib oturub durmağı icazəli görmürəm.
Lakin bugünkü günde bazen insan maruz kalır ki bazı şeyler hakkında değilir ama bu gerçek manada doğru olmuş olmur. Bizler ilim talebeleri. Eğer bugünkü günde bidat ehlinin oturup münazara etmeyecekse, onlar düştükleri şüpheleri onlardan kaldırmayacaksa ve onların sayı çoğalmasın diye onları ehli sünne vel cemaatine kaydırmak için çalışmayacaksa bunu kim edecek o zaman? Kim edecek bunu? Herhangi bir hırda bahane düşmüş bir insana tekfirçi havarici damgası biz vursak, biz onu radikal olan tekfirçi ve havaricilere yem etmiş oluruz. Ona göre elhamdülillah ben bütün kardeşlere tecrübe olarak derim. İster Gürcistan'ın içinde bu hastalığa düşer olmuş olsun, istersen Irak'tan Gürcistan'a bu akideni getirip salmak isteyenler olsun, tecrübe olarak onlardan onlarca insanların tövbe edip davet esnasında Ehl-i Sünnet ve Cemaat'ın akidesini götürmeyini görmüşüm ben. Ama onlardan kimse ne benim etrafımda yoktu, ne de onlardan kiminlese ben oturup durmamışam, ne de bu olmadığına göre kimse bunu subut edebilmez. Ve değilen şeyler hamısı ya hasetten, ya pahıllıktan, ya cahillikten, ya da şahsi gerez diye göredir. Bunu açık aşkar demeyi özme borç bilirim kardeşler. Hem bu meseleyle ilgili. İlim talebelerine vacip olan nedir? İlk önce onlara tövsiye etmek. Yani onlardan birinin hakkında nasıl eşittiyse kalkıp damga vurmak değil. Bu selefin akidesi değil. Ben bunu şahsen Fauzan Hafizahullah'tan soruşmuşam. Şeyh Ali Tüveciri'den soruşmuşam. Şeyh Süleyman'dan ve Salih Akil'den, Şeyh Süleyman Suheymi'den soruşmuşam. Bunların hamısı hayattadır ve herkes de bunlardan bu meseleni tekrardan gelip soruşabilir. Deyibiler ki bir insanda neyse gördünse birbaşa tane etmek selefin menheci değil. Ona göre davet eden insan birinci şart nedir? Həmin insanda ihlas olmalıdır. Günahkarlara karşı rahmet olmalıdır. Ve onları düştükleri günahlardan ve zalalet fikirlerinden çekmek istemeyi iradesi olmalıdır. Kiminse zalalete düşmeyle sevinmek, ferahlanmak veya hutta özünü temize çıkardasan diye kimse tən etmek bu doğru değil. Ona göre ilk növbədə ister günaha düşsün əməl baxımından, ister şüpheye düşsün əqidə baxımından. İlk önce tələbələrə vacib olan həmin şəxsləri doğru olan əqideyə dəvət etməkdir. Onlarda olan şübhəni aradan qaldırmaqdır. Əgər onlara getdi, şübhəni başa saldısa, təbliğ etdisə, onlar ya inatdan, ya kibirdən və yaxud müəyyən səbəblərdən qəbul etmədisə, ondan sonra onları bəyan etmək elm tələbələrinin üzərinə vacibdir. Onlardan uzaq durmaq, onları ətrafından çəkin, onları yəni cəmaatı onlardan çəkindirmək bu artıq vacib olur. Lakin xəlal hardadır qardaşlar? Nəyə görə bugün bugün, xüsusən də Azərbaycanda, xüsusən də Qafqazda hər keçən gün firqələr və insanlar parça-parça şeylərə bölünür. Yəni biz bugünkü gündə özümüzü bəyənərək hər şey superdir deyib, özümüzü inandırmamız da doğru deyil. Azərbaycanda vəziyyət bugünkü gündə və bəzi Qafqaz ölkələrində bugünkü gündə müsəlmanların durumu acınacaqlı bir vəziyyətdədir. Yəni hər şeyin yaxşı olmağı deməyimiz heç düz deyil. Yəni bu millətin səbəbsiz yeri bir-birinin üz çevirməsi, bir-birinə tənə eləməsi, bu cemaatin arasında olan nifakı, nifreti ve parçalanmağı ve bazı kardeşlerin gidip esil tekfirçileri yem olmasının sebeplerindendir. Ona göre ben bütün talebe yoldaşlarımı, bütün davetçi kardeşlerime deyirəm ki, necə ki elm oxumaqda mənhəc var, eləcə də davetdə də mənhəc lazımdır. Kimsə demir ki, hər hansı bir bidayət əhlini dəstəkləyəsən. Kimsə demir ki, bidayət əhlindən oturub durmaq olar. Kimsə demir ki, bidayət əhlini batilinə susmaq olar. Xeyr. Bidət əhlindən təhzir olunmalıdır. Onların bidətlərinə rəddiyə qaytarılmalıdır. Və onların fəsadları bəyan olunmalıdır. Bu əhlüsünün əqidəsidir. Lakin elm tələbələrinə lazım olan nədir? Avam cəmaatı qardaşların içinə gəldikdə onlara bayaqki şeylər tətbiq etmədən onlara hökum verməməsidir. Bu, əziz qardaşlarım, bu məsələ ilə ilgili. Son olaraq bu məsələ ilə ilgili, hansı ki bundan sonra murci haqqında, murcilərin kimlər olduğu haqqında danışacağım, təkfir məsələsindən mən bütün qardaşlara çəkindirirəm. Bayaq keçən sifətlərdən uzaq dursunlar və bilmədikləri şeyə başlarını salmasınlar və bu məsələ ilə buraxsınlar, qoy elm əhli məşğul olsun. Və xüsusən də bayaq keçən təkfirçilərin sifətlərindən bu şeylər kimdə varsa, özünü aldatmasın, özünü islah etməyə çalışsın. Və bütün qardaşlara tövsiyə edirəm ki, elm tələbələrinin ətrafında toplanın. Hər hansı bir məsələ oldusa, tərəddüd etmədən onlardan soruşun və çəkinməyin. Və adı tanınmayan, təhsili bilinməyən,
Kimlikleri belli olmayan insanlardan ilim almayın. Ve ilim talebelerine de tövsiyem odur ki, sizin yanınıza gelen her hansı bir meseleni soruşmak isteyen insanlara kulak asın, dinleyin. Ve onlarda eğer şüphe gördünüzse hüküm vermekte telesmeyin. Şüpheni ortadan kaldırıp onu kazanmağınız daha doğrudur. Onu dinlemeyip uzaklaştırıp başka radikal olan tekfirçilere yem etmeyinizden. Allah Azze ve Celle bizleri ıslah eylesin. Allah Azze ve Celle bütün İslam ümmetini tekfirçilerin fitnesinden korusun. Ve sallallahu aleyhi ve sellem ve barik ala nebine Muhammed ve ala alihi ve sahbihi ecmain. İhlasla.com saytı tarafından takdim olundu.